Əziz dostlar və dəyərliləyicilər, bu gün bir video çəkirəm. Bu videonu gec çəkirəm, üzrünüzə xin. Çox maraqlı bir video olacağını inanıram. Bu videoda mən listening və readingin inkişafı haqqında danışsam. Bəzən belə ola bilər ki, mən ayılsaq da danışsam. Xeyr, bu gün sırf bütün dillərdə olan bu problemi həll etmək istəyirəm. Bəzən tələbə deyir, "Müəllim, mən readingimi çatdıramıram." Bəzən tələbə deyir, "Mənim listeningimi çatdıra bilmirəm." Mən həmişə tələbələrə deyirəm: "Listening və readingin inkişafı üçün bizə lazım olan hissə bir plan üzərindədir." Bu plan nədan ibarətdir? Deyək ki, mən daxil oluram YouTube-a. YouTube-da BBC Learning-dən məsələn, sırf bu ingilis dil zəhləninə deyək ki, gedək. Bir mövzu var və mövzunun adını görürük, amma mövzunun haqqında olduğunu bilmirik. Ümumiyyətlə həmişə belə bir şeylər var. Biz mən bunu TESOL proqramlarında, CELTA, Delta proqramlarında da olanda keçmişəm və digər bir xarici dil necə deyim, təlimlərində də olmuşam və görmüşəm ki, orada da deyirlər ki, öncədən bir mövzunu müəyyənləşdirməlisən, amma bu müəyyənləşdirməni mən o formatda edib etməyəcəm. Mən bu mövzunu götürürəm, gəlirəm Google-a. Google-a mövzunu yazdıqdan sonra avtomatik olaraq çıxan məqalələrə baxıram. Baxın burada hətta mövzu çıxır. Və ən azından çalışıb transkript oxumalısınız ki, ən azından və ya transkripti oxumayın. Və ya da digər, e, necə deyim, linklərdən müəyyən məqalələr olur. Bu məqalələri oxumanızı məsləhət edirəm ki, ən azından e, videonla bağlı müəyyən bir mövzu yaransın. Çünki promo videoya keçid edəndə bizim üçün problem yaranır və sual yaranır, "Məlim, biz nə vaxta qədər bunu edəcəyik?" Ta ki beyin o şeyi formalaşdırana qədər. Yəni biz məlumat əldə etdikdən sonra avtomatik YouTube-dakı bölməyə daxil oluruq və bu videonu izləməyə başlayırıq. İnandırım sizi, 50% başa düşdüyünüzsə də, bu taktikanı etdikdən sonra 80% anlaşılmaq olacaq və bir ayə inkişaf edən listening bəlkə də 10 günə inkişaf eləyəcək. Bəlkə də bir günə, iki günə özünüz inkişaf görəcəksiniz. Mən həmişə tələbəyə deyirəm, öz tələbələrimə də, çalışın ki, qısa vaxtda inkişaf yaratmağa çalışın. Yoxsa, məsələn, mən hər kəsə tələbəyə deyirəm, əgər mən sizə birinci dərslərdə nəyisə verə bilmirəmsə, deməli növbəti dərslərdə də bunu verə bilmərəm sizə ə çalışın ki, hansı təlimlərə qatılırsınız, qatılın. Müəllimdən birinci dərsdə nəsə yeni bir şey öyrənməyə çalışın. Həddəsə yeni şeylər öyrənin və bu dediyim tatqanı istəsəz, tez bir zamanda listening və readinginizdə birbaşa inkişaf görəcəksiniz. Əminilə deyirəm. Çox.